Ötən gecə ölkə ərazisində qeyri-sabit hava şəraiti bir sıra bölgələrdə fəsadlara yol açıb. Güclü külək və leysan yağışları səbəbindən Lənkəran və Astara rayonlarının iki kəndində təxliyə işləri görülüb. Elektrik enerjisinin verilişi bəzi yerlərdə dayandırılıb. Paytaxt Bakıda da hava şəraiti fəsad yaradıb, bəzi yerlərdə ağaclar aşıb. Milli hidrometeorologiyanın xidmətindən məlumatına görə, əvvəlcədən bildirilən narıncı xəbərdarlığa uyğun olaraq küləyin maksimal sürəti Bakıda və Abşeron yarımadasında saniyədə 22 metrə çatıb.